salam bazı, elə şirin bazı deyirdi ki, baldan şirin bazı deyirdi, ad deməzdi. Kiçikdən tutmuş böyük, dörd bazının dördünə də bazı deyə müraciət edirdi, adımıza müraciət edirdi. Gəldi mənə, ay 7-si günüydü, hamını yığmışdı. Hamını bir-bir, xalas uşaqlarına, dayı uşaqlarına, əmr uşaqlarına, bütün qoğum, dostlarına kimi bir-bir sanki vidalaşırmış kimi qardaşı. Kain şəhidi Hüseynov Məhəmməd Alikoğlunun dört bacısından böyüyü Nurani Hüseynovam. Hüseynov Nuraniyəm. Yəni, mənim qardaşım tək idi. Dört bacının bir tək oğlu idi. Ən son beşiyimiz idi. Ən son beşiyimiz idi. Onun tayı qızı idi. Yenə də qızı idi də. Qardaşım haqqında qürur hissi ilə danışa bilərəm. Niyə ki, qardaşım eli, vətəni, torpağı üçün qanını yəni, yaddaşlara yazdı. Bayrağa yazdı, öz dediyi, qeyd elədiyi kimi sonuncu bayramı günündə öz yəni, silahdaşlarına belə bir mesaj yazdı ki, arzum budur ki, şəhid olaq. Qanımızı bayrağa yazıb şəhidlik zirvəsinə olacaq. Arzusuna da çatdı. Onun həyatda da ən böyük arzusu vətənə, xalqına olan sevgisi bundan irəli gəldi ki, birinci vətən müharibəsində şəhid əmim Hüseynov Hüseyin Məhəmməd oğlu oldu. Yəni o 5 aydı evlənmişdi, onun övladı olmadı, şəhid gəldi. Yəni bundan irəli onun sevgisi vətənə daha çox artdı. Hər zaman deyirdi ki, əm hər yerdə də qeyd edirdi, yəni yazılarımda, bütün hər yerdə ki, əmimin qısasını yerdə qoymayacam. Və illər keçdi, o bu arzuya çatdı. Necə çatdı ki, o evləndiyi bir ay idi. Oğluna əmmin adını qoydu, yaşatdı Hüseyin adını. Onun oğlunun da 5 ay 3 günü tamam oldu. Özünün də 27 yaşı 7-si günü tamam oldu. Düzdür, bizə ağırdı, bacıyıq. Amma fəxirdə, qürurda duyuruq ki, niyə ki, o vətəni üçün, sizin üçün, eli üçün, liderimiz üçün, torpaq üçün getdi. Yəni, bundan qüruru heç nə ola bilməz. O, elə bir zirvədə, əl çatma zirvədədir ki, hər adam o zirvəni fəth eləyə bilməz. Düzdür, acı da bizə, qardaş da bizə, tək idi. Amma belə baxanda qürurdu, qürur hissə duyuram. Cildə mənim qardaşım məktəbi bitirdi 11-ci ili. Biz onu idman akademiyasına qoymaq istədik. O razı olmadı ki, mən hərbiyə gedəcəm. Mənim arzum var. Və onu biz həyətdə xudmani bir yığıncaq elədik, toylu püsatda, necə fəxirdən el oba yığıldı, onu şanla şöhrətdən yola saldıq. Və hərbi xidməti çox şücaətlikdən, çox mərdliklə, çox uğurlar əldə etdi. Təlim tərbiyəsi ilə başa vurduqdan sonra o hərbi xidmətdə onu saxladılar, özü də könüllü olaraq qaldı. Yəni, NZS-də qulluq elədi o hərbi xidməti. Amma iş yeri xüsusi təyinatı Biləcərdə işlədi o. Və bu müddətdə çox uğurlar əldə elədi. Bunu Türkiyə elə bir ki, seçdilər, yolladılar Ardasa toyundan bir ay, iki ay sonra. Getirdi Türkiyə, orada elə bir ki, kurs keçdi, xüsusi təyinatlı kursu. Və gəldi, gələnin sonra da övladı oldu, övladının doymadı, nə bizlərdən, biz ondan doymadıq. Yollandı təlimlərə, yəni vətəni üçün canını fədə elədi, qanını fədə elədi. Müharibə başlayan vaxtda danışmışdı sizlə müharibədən əvvəl? Bəli, danışırdı bizdən, yəni bir ara səsi gəlmədi, danışırdı, amma demirdi bizə ki, mən təlimdəyəm, demirdi ki, müharibədəyəm ki, biz narahat olmayaq. Nə danışırdı? Məsəl üçün, yaxşıyam bacı, narahat olmayın, mən yaxşıyam, atam deyirdi, oğul özünü gözlə, deyirdi, məndən narahat olmayın. Mən bacı kimi deyirdim, qardaş özünü qoru, deyirdim, mən kişiyəm, mən vətənimin oğluyam, mən dalda da gizlənmək mənə yaraşmaz. Yəni, bir abacı olaraq mən qardaşımı qorumaq haqqım idi, hər biri dört bacının dördü də yalvarırdıq ki, qardaş, gözümüzü tikdiyimiz sənsən də, yəni ki,
Qoru özünü. Valla demirik ki nəyəsə olsun. Yəni özünü qoru. O bu söz ona ağır otururdu. Onu götürmürdü, qəbul eləmirdi ki, o sözü mənə deməyin. Yəni sonradakı hansı istiqamətdə? Yəni o eşitdiyimizə görə dəqiq atam anam bilərdə. Mən Laçına qədər gedib, Laçını Kəlbəcərə qədər. Oradan Şücaətdə döyüşə ilk öndə gedənlər buydu. Ala-ala gedirdi torpağı. İkinci, üçüncü plana ötürürdülər. Və qayıdıb Cəbrailə. Son dəfə ayın 7-si idi. Yox, son dəfə elə bil ki 10 gün bundan xəbər çıxmadı. Və bir gün oturmuşdu qonşuda yasda. Zəng elədim, mən bundan danışdım. Dedi, narahat olma bacı. Dedim, bəs qardaş. Dedi, atamla anamla danışmışam bacı. Hər kəsdən danışmışam. Qısa-qısa 8 saniyəlik vaxt verirlər də. Yəni, narahat olma, yaxşıyam. Telefonu söndürdü. Bir müddət keçdi, səs gəlmədi. Sonra içimdə bir bacı narahatçılığı var idi mən. Danışmaq çətin olsa da danışmaq istəyir. Və məni yıxdı. Qonşudaydım, ən əziz bacı bildiyim qonşu deyil. Onun da uşaqları həmişə özünə gələrdi bura. Yığardı qonşunun uşağı, heç kimin xətrinə zərrə qədər dəyməzdi mənim qardaşım. O qədər gözəl ürəkli insan idi ki, o insan. Məni yığdı qonşudaydım, isə sıxıntı gəldi mənə. Ayın 7-si günüydü, hamını yığmışdı. Hamını bir-bir, xalas uşaqlarına, dayı uşaqlarına, əmi uşaqlarına, bütün qohum, dostlarına kimi bir-bir sanki vidalaşırmış kimi qardaşım. Yığdı, salam bacı, elə şirin bacı deyirdi ki, baldan şirin bacı deyirdi, ad deməzdi. Kiçikdən tutmuş böyük, dörd bacının dördünə də bacı deyə müraciət edirdi, adımıza müraciət eləmir. Dedi, bacı necəsiz, dedim, sağ ol, onun yoldaşın da ad günüydü. Mən Ülviyə xanımla getdim onun oğlu Hüseyni yoxlamağa. O oğlun yoldaş kvartinət qalırdı deyin, yoldaşını qoymuşdu. Atası gedir. Getdim nəsə onları yoxlamağa. Dedi bacı, çox sağ ol, təşəkkür edirəm sənə ki, yəni mən yoxkən sən oğlumla, yoldaşımla maraqlanmışsan. Ülviyə bacıya da təşəkkürünü bildir. Bir də ki, nəsə səsləri eşitdim. Bir də kəlmə dedi ki, burada oturan Seyid nənəni göstərdi. Dedi ki, bacı, onlar Seyid nəniyə telefonu verəsən. Mən qaçdım, yatmışdı da elə bir ki, Narıngül nənədir, biz ona Seyid nənə deyirdi. Mən qaçdım, o telefonu gətirincə bu təziqi qalxmışdı, yatdı. Daha ki, bacı, səs gəldi, dedim, nə oldu qardaş, nə oldu? Dedi, bacı, mən onda sabah zəng eləyəm. O zəng, bu zəng, zəng kəsildi. Gəldim mən evə həmin günü, qonşuda ağladım, evdə ağladım, anamı yığdım ki, qardaşım gəlməyincə, mən çörək yeməyəcəm, elə bir oğlan idi ki, elə bir iqid idi, qəhrəman idi ki, yəni heç kimi acizlik eləməzdi, əl açmazdı. Yəni o niyə bu sözü deysin ki, oğlumu bacım mən gəlinə qədər, yəni nəzərində saxla, o heç vaxt bu kəlməni deməzdi, bacılarına qarşı, bir dəfə qardaş deyəcək, nəyə olsa işindən də çıxma xatirin olsa qaçardı yanımıza. Yəni, dörd bacının heç birini tək qoymazdı. Həm şahar ayımıza qaçardı. Və xəbər çıxmadı. Xəbər gəlib ki, mənlə danışanın 15 dəqiqə sonra, yəni, şəhid dizirvəsini ucanıblar. Mən bunu hiss elədim. Sanki içimdən fəryad qopdu. Bacıyam, bəlkə də ondan hiss elədim. Qanımız, genimiz birdi. Susmadım. Tezdən yoldaşıma zəng elədim ki, mən aparırım. Sən demə, hamı bilirmiş, həmin günü mənə bildirməyiblər. Biz iki bacı, bir də qardaşım burada yaşayırdıq. Üçüncü bacım Zərqələm, mən, bir də qardaşım da. Obsi bacılarım, atam, anam öz rayonumuzda yaşayırlar. Yəni, getdim, bütün hamını yığdıq. Anam bilmirdi. Bütün qohumlar yığılmışdı. Böyük xalam, məktəb direktoru Sərdənin sosial əmək qəhrəmanı Sərdər İmrəliyevin biz nəvəsiyik. Böyük xalam Tamilla İmrəliyev məktəb direktorudur, babamın adını olan məktəbin direktorudur. Onun evinə bütün qohum, bütün nəsil, böyük nəsil də yığılmışdı. Getdim, amma fəryad edir. Dedilər, anası bilməsin, anam bilsə özünə qəsd eləyəcək. Yəni, orada mən gedirdim xəlbət, ağlayırdım, gəlirdim, özüm öldürürdüm. Anam deyirdi ki, onu da bilmirdi ölüb, bizdən gizlədirdilər. Anam deyirdi, nə olubdu, sən ilə gəlindən oturmursan bir yerdə, alladırdım, bu qonşunu görmək istəyirəm, o qonşunu görmək istəyirəm. Axırda dedim, belə olmaz ki, anama deyim, oturduq dedim, ana, mama, dedi, nədir, dedim, qardaşım, and içdim, yalandan qardaşım məni bağışlasın, onu söylədi. Qaqaşın canına qaqaş deyirdi, biz ona Məhəmməd demirdik. Qaqaş ayağından yaralanıb,
anam da bilmedim ne oldu. Sonra biz onu 12 gün, 13 gün gözledik haberini, hamı bilirdi. Yani destesiyle o. Diye bilmirəm ne olmuştu, DNA testi götürdüler atamla. Ve bir gün ayın 20 günüydü de hatırımda değil dakik. Tek hatırımda değil. Atam geldi ağladı ağladı. Gitti bağın başında yoldaşımı yığdım. Atam deyir, ben necə tapım evladımı? Araya atıram yoktu. Bir gün yastan geldim, evde tek idim. Yani hatireleri burada çok idi, o bizi bazım bile gelirdi, bize gelirdi. Oturdum, yatmıştım, şu alınan günüydü. Yağış da yağırdı. Sanki öyle bir şey, ruhum rahatlandı, neçe gündü yuxusuzuydum. Durdum ayağa, bir saatlik bile ben mürgüledim ki komşular benim etrafımda. Oturup korktum. O dakika dedim, oğlum hanım benim. Öyle bildim neyse olup da. Dediler, narahat olma, şal. Ben nece kaçtım heyete, feryattan. Kardeşim için yok, kışkırdım. Bilmedim, ay komşular çıkın ile bildiler başıma falan. Hamı çıktı, ne olup dedim, kardeşimin kısası alındı. En büyük arzu, o parattan o paltardan geçti. Yani benim bu parat paltarının üstünde, üç defa zengeledi evimi, beni gecenin apartladı. Beşlerini tökettim ki beşleri açıp döküp Samir'den durduk böyle baktık hepsine demedi. Bu deyik o paltara ile ütü vurursunuz ki o paltara tokunmuyor. Burasında bir balaca iz var ya da sarışkasını. Dedi bu deyik onun lekanı oradan apar. Aa kardeş o his olunur onu aparmalısınız o lekanı oradan. Ütüledi onu gitti geldi yok burası böyledi burası böyledi. Ne tür hevesten ütüledi dedi o paltar ki ben gelip sinesi kabarık o paltarı giyinip prezidentimizin karşısından liderimizin karşısından geçeceğim. Verdiği sözü tutmadı. Vatan sağ olsun, sizler sağ olun. Prezidentimiz sağ olsun. O yine deyirəm, dövlətin idi. Özü öz qolunu çəkmişdi. Bilirdi ki, bunun sonu yoxdur. Həmişə şəhidliyi arzuluyordu. Yəni, faklar da var. Statuslarında, Instagramda, hər yerdə.